Allah Kur'an-ı Kerim'de bir yerde buyurur: İn min şeyin illa indena hazainuhu. Her şeyin hazinesi bizdedir. Allah diyor, hazine mendedir. Başka ayda buyurur: Lehu meqalidu semavati vel ardı. Hazine açar da mendedir. Hazine de ondadır, açar da ondadır. Yaxşı, çok güzel. Bəs bu xəzinənin açarı da onda, mən istəyirəm bu rəhmətdən mənə nazirləsin, yolu nədir? Allah yolunu elə ayədə işarə edir bizə. Özü işarə edir, keçir. Yaxşı. Nə deyir? Buyurur: "Və mənu nəzziluhu illə bi qədərin məlum." Mən o xəzinədən lazımı qədəri nazil edirəm. Qədər kəlməsi işlənib. Lazımı qədər. Qədər nədir? Əndazə, ölçü. Hər ay bir qədər. Allah sanki burada bir işarə edir. Səndən asılıdır hər şey. Sənin ruhunun əndazəsi, çəkisi nə qədərdirsə, sənin tutumun nə qədərdirsə, belə o qədər də nazil edəcəm. Sanki işarə edir. Yəni çalış, zərfiyyətin böyük olsun. Çox şey istədə. Əgər zərfiyyətin ruhən böyük olsun, qəlbin geniş olsa, geniş qəlbə çox nazil olur rəhmət. Allah orada işarə atdı. Bir tane bir söz deyibsə. Deyir ki, mən qədərində nazil edirəm. Bir tane de Quranda ayə var, deyir ki, göydən yerə yağış yağar, hər çuxur öz tutumu qədəri götürər. Çuxur var, böyüdü, çox götürər. Balaca da az götürər. Allah deyir, qədərində nazil edirəm. Yəni nə mənada? Qədərin qədəri nazil edirəm. Tutumun böyük olsa çox nazil edirəm. Biraz da açsam sözü, yəni sənə gələn neymətin qədəri sənin özün qədərdir. Başqa ifadə ilə desəm, belə deyərdim, şükrün qədəri neymət nazil edirlər. Çünki şükrün bir dənə xüsusiyyəti var, mən sizə bir yol deyirəm ha. İnsan şükr eləyəndə Allah onun zərfiyyətin böyüdür. Ruhu böyüyür insan. Şükrün bir dənə xüsusiyyəti budur. Ruh böyüyür. İnsan ruhu ucalır, dərinləşir, böyüyür. Elə ki, ruh böyüyür, neymət çoxalır. Niyə böyük neymətlərdən məhrumuq? Çünki az neymətlərin şükrünü hələ də verməmişik. İnsan neyməti şükür elədiyicə ruhu böyüyür. Getdin səcdəyə, mən təşəkkür elə Allahla danış. Ruhun get-gedə böyüyəcək. Elə ki, böyüdü, neymət də çoxalır. Neymət də ardı kəsilmədən gəlir sənə tərəf. Ona görə Allah bir neymət verir, birinci yoxlayır bizi. Birinci kiçik neymətlə başlayır. Görsək kiçik neymətin şükrünü verirsən, Allah deyir, yəni çoxaldır. Bu mənim sözüm deyil, hədisdir. Əmirül müminindəndir. Əleyhissalam buyurur ki, İzə vəsələt iləykum ətrafu ni'am. Elə ki, sizə bir neymət üst tutdu, neymətin azı, əvvəli, azı, əvvəli sənə üst tutdu, naşükürlük eləmə ya. Naşükürlük eləsən arxası kesilər. Arxası kesiləcək. Sən başladın, məsələn, oturdun, bir yazı yazırsan. Müəllifsən, kitab yazsın. Bir bismillah, bir abzası yazsın. Şükür elə. Şükürə davamı gələr. Biraz pul gəldi. Allah yetirdi. Şükür elə ki, davamı gəlsin. Allah bəzi vaxtlar orada yoxlayır bizi. Əleyhissalam deyir ki, neymətin əvvəl özünü göstərir sizə, əvvəl-əvvəl. Şükrün versiz arxası gələr. Şükrün verməsiz kesiləcək. Ona görə biz bu neymətlərin qədrini bilməliyik. Çox diqqətlə yaşamalıyıq. Naşükürlük neymətin qabağını alır. Müğayət olmaq lazımdır. Neyməti bəzi vaxtlar özümüz qabağını alır. Hədisdə var ki, Allah sənə bir inayət eləsə, orada burada az danış. Bir də inayət edib, sənə bir rəhmət qeybindən nəsə göstərib. Orada burada çox danışma, belə oldu, elə oldu. İndi bir nəfərə deyirsən ki, o sənə yol göstərəcək, ona eybi yoxdur. İndi yuxu görmüsən, misal, mənəvi bir hadisə. Hər yerə danışma. O bir işarə dələ, xırda. Davamı gəlməli dolun. Bağlayırıq qapısını. Hər yerə danışmazlar ki. Bir nəfər bilir, ona izah versin sənə.